30 il səs eşitdikdən sonra 1956-cı ildə eşitdiklərimizi artıq kütləvi şəkildə seyr etmək imkanı da yarandı. 1956-cı il 14 fevral. Bugün Milli Televiziyanın yarandığı gün kimi tarixə yazıldı. Düz 64 il əvvəl insanların qəlbini ovsunlayan zehirli qutu mədəniyyətimizin ən yadda qalan hadisəsinə çevrildi. Bakı Televiziya Studiyasının ilk efirində isə aktrisa Nəcibə Məlikova göstərir Bakı sözləri ilə tamaşaçıları salamladı. Həmin gün Bəxtiyar Bədii filmi də mavi ekrandan nümayiş olundu. İlk uğurlu yayımdan sonra Bakı studiyası əvvəlcə həftədə 2, sonra 3 dəfə 2 saatlıq proqramla izləyicilərin görüşünə gəldi. Teleyayımın əhatə dairəsinə isə paytaxt Bakı və Sumqayıt şəhərləri daxil idi. İlk verilişlər, konsertlər, teatr tamaşaları, müsahibələr və əmək qabaqcıllarının çıxışları üzərində qurulurdu. Azərbaycan televiziyasının ilk diktorları isə 1956-cı ilin mayında mavi ekrandan izləyiciləri salamladılar. Onların arasında Tamara Gözəlova, Sara Manafova, Rəna Nəsirova və Nizami Məmmədov var idi. Sonralar televiziyada yeni istedadlı diktorlar nəsli meydana gəldi. Roza Tağıyeva, Rafiq Hüseynov, Ofeliya Sənani, Şərqiyə Hüseynova, Dilarə Səlim, Rafiq Həşimov kimi diktorlar evlərimizin qonağı oldu. Keyfiyyətli teleyayımı təmin etmək məqsədi ilə 1957-ci ildən hündürlüyü 180 metr olan güllə inşa edildi. 1971-ci il noyabrın 7-sindən Azərbaycan televiziyası ağ-qara formatdan çıxaraq artıq rəngli yayıma keçdi. 1996-cı il iyunun 7-sində 310 metr hündürlüyü olan güllənin tikintisi isə yayımı daha da təkmilləşdirdi. ...64 il əvvəl insanların həyatına yenilik kimi daxil olan Milli Televiziyamız bugün yeni yüksəliş dövrünü yaşayır. Zaman keçdikcə, ölkə ərazisində yayımlanan radio və televiziya kanallarının sayı artır. Bu sıraya yeni peyk, kabel və internet televiziyaları da qoşulur. Azərbaycan televiziyasının proqramlarını isə Avropada, Şimali Amerikada, bütün Asiya ölkələrində də izləmək mümkündür. İlhamə Nazirqızı, Maya İmran, ATV Səhər.